Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ötən gün sosial şəbəkələrdə uşaq bağçasında körpəyə qarşı edilən şiddətin yayılan görüntüləri müzakirələrə səbəb olub. Hadisə İsmayıllı rayon bir sayılı körpələr evi uşaq bağçasında baş verib Azərbaycanda az yaşlı uşağa qarşı vəhşilik edən tərbiyəçinin adı Zülfiyə Baxış oladı. Qeyd edək ki, sözü gedən bağçanın müdiri Abdullayeva Qalibə Əli qızıdır. O xazın əldə etdiyi məlumata görə şiddət görən uşaq həmin tərbiyəçinin qohumudur. Hadisə 3 gün əvvəl baş verib və həmin şəxsi töhmət verilib. Bugün səhər saatlarında onun işdən çıxarılması ilə bağlı qərar verilib. Sosial şəbəkələrdə də qeyd edilib ki, uşağa şiddət göstərən qadın onun valideyninin xalasıdır. Bu səbəbdən valideyn şikayətçi deyil.